Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiyada qismən səfərbərlik elan edildikdən sonra bir çox insan ölkəni tərk edib və ya başqa çarə axtarır. Xəzər xəbərin xarici kütləvi informasiya vasitələrinə istinadən məlumatına görə gənclərdən biri müharibəyə getmək istəmədiyi üçün dəhşətli yola əl atıb. Belə ki, həmin oğlan ayağını bilərəkdən sındırıb. Bunun üçün isə ona dostu kömək olub. Nəticədə dəhşətli mənzərə yaranıb.